Bakı Şəhər Gənclər və İdman Baş İdarəsində Türkiyənin Beynəlxalq Gənclər Dərnəyinin Azərbaycanda səfərdə olan nümayəndə heyəti ilə görüş keçirilib. Söhbət zamanı Azərbaycanlı və Türkiyəli gənclər arasında əməkdaşlığın daha da inkişaf etdirilməsi, qardaş ölkə gənclərinin Azərbaycanla bağlı daha geniş məlumatlara sahib olmalarının əhəmiyyəti ətrafında müzakirələr aparılıb. İnsanlar, buradakı insanlar çox sıcaq. Yəni, oradakı qardaşlarımızdan biz tək millət olduğumuzu biraz daha anladık. Qonaqlar səfər çərçivəsində Azərbaycanın tarixi, mədəniyyəti, adət-ənənələri, görməli yerləri ilə daha yaxından tanış olacaqlar. Baş İdarənin rəisi Rafiq Abbasov qonaqları ölkəmizin tarixi, müstəqillik mübarizəsi və gənclərə dövlət qayğısından da söhbət açdı. Görüşdə məqsəd Azərbaycan-Türkiyə gənclər arası, ali təhsil ocaqlarındakı tələbələr arası əlaqələrin gücləndirilməsi və İdarə Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsü ilə Xocalı Ədalət Kampaniyasını Türkiyənin ali təhsil ocaqlarındakı tələbələr vasitəsilə digər ölkənin ali təhsil ocaqlarında elektron aksiya vasitəsilə gücləndirmək, davam etdirmək. Nümayəndə heyətinin üzvləri göstərilən qonaqpərvərliyə görə təşəkkür edərək ölkələr arasındakı münasibətlərin dostluq, qardaşlıq prinsipinə əsaslandığını diqqətə çatdırdılar. Sonda hər iki tərəf bir-birinə hədiyyələr təqdim etdi. Bir-birinə hədiyyələr təqdim etdi.